həyatsızlığın bir növüdür hakim üçün deyirəm. Bu Əyüb Kərimov və Əyüb Kərimovdur ki, bunun bu yaxınlarda deməli köməkçisi dələduzluqla deputat Zahid Orucun müraciəti ilə araşdırma aparıldı. Bunun köməkçisi tutuldu. Kanalımıza Bərdə rayon sakini Həmidova Zabilə Yelmarqızı və onun bacısı şikayət edərək bildirir ki, kənd sakini olan Vəliyev Talib adlı şəxsin Bərdə rayon məhkəməsinə müraciət edərək vətəndaşın hasarının sökülməsini bildirib və buna səbəb isə yolun dar olmasını göstərib. Bərdə rayon məhkəməsinin hakimi Əyüb Kərimov Apellyasiya məhkəməsi və Ali məhkəmədə vətəndaşın iştirakı olmadan qərar çıxarıb ki, hasar sökülsün. Biz buradan o qərarı verən şəxslər və bu kasıb və çətin şəraitdə yaşayan ailədən şikayət edən şəxsə səslənirik ki, yol darlıq etmir axı, kifayət qədərdir. Bəlkə sizin düşüncəniz dardır. Bax, bu biraz müşkül məsələdir. Ümid edirik ki, adiyyatı qurumlar doğru qərarı verəcək. Daha ətraflı video sujetdə. Axşamınız xeyirli olsun, əziz və dəyərli dostlar. Bu günləri biz Bərdə rayonunun Nizaxan kəndində deməli Ağdam rayonundan məcburi köçkün olan iki başsız qadının problemi ilə problemi ilə bağlı çəkiliş edirik. Deməli xanımlar həqiqəti Ağdam rayonundan məcburi köçkünsüz Ağdam rayonu Əhmədabad kəndindən. Familiyanızı deyin zəhmət olmasa. Mən Həmidova Zabilə Yelmar qızım. Bəs bu da sizin bacınızdır? Bəli, bəli. Yəni övladlarınız yoxdur, ailə qurmamısınız. Aha. Deməli problem nədir? Çox uzatmayaq. Ailə bax gördüyünüz bu işığı yanan daxmada 30 ildən artıqdır yaşayır, yəni məcburi köçkün kimi gələnlə yaşayır. Və günlərin bir günü, bax görsünüz, deməli xanım göstər, asarın baş tərəfində görsənir, ayaq yolu var, yəni hamam var. Yəni bunlar, buranın imkan olmuşdur, kök bağlayalar. Buranın bir hissəsi, təxminən bir 3 metr hissəni hasarla örtüblər ki, gördüyünüz bu ərazini hasarla örtüblər ki, ayaq yolunu gedəndə, hamamdan istifadə edəndə, deməli, yəni görsənməsin. Və bu kənddən bir talib, fərqi yoxdur. Hər o kimsə bir şəxs Bərdə rayon məhkəməsinin və məhkəməsinə müraciət edib ki, bəs bura sökülməlidir. Niyə? Yol darıq edib. Zəhmət olmasa yolu göstər. Deməli, yolun en hissəsi 6 metrdir. Yəni, heç bir problem yoxdur. Yol heç bir darıq eləmir. Və məhkəməyə müraciət edən şəxsi də bu yoldan ümumiyyətlə istifadə eləmir və evi də burada yoxdur. Və Bərdə rayon məhkəməsinin hakimi Əyüb Kərimov Apellyasiya məhkəməsi və Ali məhkəmə də bunların iştirakı olmadan qərar çıxardıb ki, bu yol sökülsün. Siz bəzən biz danışırıq, dediklərini çox demirəm ki. Deməli, yaxın gəl. Bu həyatsızlığın bir növüdür hakim üçün deyirəm. Bu Əyüb Kərimov və Əyüb Kərimovdur ki, bunun bu yaxınlarda deməli köməkçisi dələduzluqla, yəni mən çox uzun-uzad danışmıram, deputat Zahid Orucun müraciəti ilə araşdırma aparıldı. Bunun köməkçisi tutuldu. Niyə? Çünki vətəndaşlardan pul almışdı, ölkənin ən yüksək rəqamlı məmurların bildiyi bir işdən pul alınıb, onlara iş verilmişdi, yoxsa işdən bıraxılmışdı, nəsə belə bir söhbət vardı. Elcan məhz hakimin günah hücbatına həbs oldu. Bu, indi sual verirəm, bu həmən hakimə, mənə maraqlı deyil, o nə eləyib, necə eləyib. Amma onun arvadı qızı burada yaşasa, o Əyüb Kərimov qərar verərmi ki, bu, bura sökülsün, bu, bunun arvadım qızım görsənsin. Bax, burada qalan adam, bax, buradan sökülsün, mənim arvadım qızım ayaq yoluna gedəndə, hamama gedəndə, istifadə edəndə, qoy görsənsin. Görəsən, o qərarı verərmi? Bir özlə gəlib bura baxıb və bir dəfə də qərarlıq verir ki, düzdür, hə, bura ona nəadiyyatı qoq alsın. Düz deyirəm, sən demirəm ki. Gəldi, və görəsən, təzdən götürüb, insan, adam bəzən vicdan əzabı çəkir ki, ilahi, bu hakimə qərarı verəndə bir göydə Allahların, bir vicdanlar, yox, yəni, düşünmürlərmi? Belə ədalətsiz, bax, bu yoldur, 5 metr inə, buradan tank da gedər, kamaz da gedər, BTR də gedər və bilirsən, buradan da qadın 2 metr, 3 metr hasar qoyubdu, məhkəmə qərar çıxardıb ki, utanmaz, utanmaz, gəlin bunu sökün və siz tualetə gedəndə bu kişilər görsün. İnsanda mənəviyyət olar, mədəniyyət olar, əxlaq olar və icra və probasiya şöbəsi, Bərdə icra və probasiya şöbəsi. Bunlara məktub göndər ki, yox, oranın öz şotunuza su sökün, sökməsə sizi cəzalandıracaq, cərməliyəcəyik. Zəhmət olmasa yaxın gəl. Anam, dediklərim hər birini təsdiq edirsiniz mi? Bəli, bəli. Siz siz müraciət elədiniz mi rayon rəhbərliyinə, Bərdə rayonu üçün? Hamısına, hamısına. Kömək eləmədilər heç bir. Heç bizi qəbul eləmədi, üzümüzə qapı çırptılar, üstümüzə çırptılar. Heç biri bizi qəbul eləmədi. Yoxdur, atanız, anaz. Atam da rəhmətə gedir. Anam da rəhmətə gedir. Yəni, ikiniz qalırsınız. Çox otaqalda. Bəli.
29 il. Hakim geldi, gördü mü o daxalı yaşadı? Hakim özü geldi, baktı. Eyüp Kerimov, Dərdən hakimi. Geldi, baktı, dedi, görürüm ki, bura işlek yol deyil. Aha. Bu boyda yola talib sığmır. Aha. Ya, kentleşe bir iş adamı. Səhər günü getdik məhkəmiyə, gəliz bir qərar çıxartdılar bizim için. Yox, sığa, talib sığa bilmir. Hə, sökülməlidir, mütləq sökülməlidir. Aydındır. Həm də deyir ki, müəllim, mən oran maya qoymuşam. Kim deyir? Vəliyev Talib. Hə, həmən buranı sökülməsini istəyir. Bəli, bəli. Heç onun qaydiyyəti var, burada yaşır o. 3000 manatdan 2000 manata kimi cərimə, hələ bir ay ayda deyir yapmam. Ay anam, sual verəm, burada yaşır Talib. Talib o deyir, o bir küçədə yaşır. Yəni bu küçədə sad eləmir ki? Xeyr, xeyr. Yəni bura şəhərin mərkəzi deyil mi? Əsas yol deyil mi? Bələdiyyə kətsar etdiyi nə deyir ki? Bələdiyyə gəldi, bələdiyyə baxdı. Dedi, ana, bunu niyə tikirsiniz? Dedim, valla biz müvəqqəti yaşayırıq. Devlet bizi nə vaxt köçürsə, biz günü bir gün köçərik. Amma icazə yoxdur. Devlet nə vaxt köçürsə, biz köçüb gedəcəyik. Aha. Evlə qalacaq. Mən bilək qıtasıdır da, torpaq şöbəsində qərar verir ki, bura yol deyil. Yol deyil. Aha. Mən inanıram ki, dövlət orqanları, adiyyatı şəxslər, vəsəli şəxslər, şəxsən Bərdə rayonu icra hakimiyyəti bu rüsvayçılığa və inanam ki, hüquq mühafizə orqanlarımız bu rüsvayçılığa öz sözünü deyəcəkdir. Zəhmət olsa əlaqə nömrənizdə deyin. 050-724-10-40. Mehriban xanım Əliyeva müraciət edib. Xahiş edirəm ki, bizim bu işə baxsın, kömək eləsinlər. Evin quruluşuna bax, əl çəkməklərinə bax. Betonda, baba, tarıqanlar yaxından çək. Bax, bu torpağın üstə yatan qadınla, bu hakimə sual verən yoxdur, bu betonda, bax, üstə olmadı, bax. Yayda bu evə girəm. Bax, bu iki qadınlar vuruşursunuz, ayıbdır. Dövlətiniz adından, o çıxatdığınız Azərbaycan Respublikasının dövləti adından çıxatdığınız qərarınızdan utanın. Bəs belə bir vəziyyətdə yaşayan qadının tualetin hamama gedir. Dur, bax, gəl. Yaşayan bir qadın, bax, burada. Yaşı olan bir yerdə. Hə, belə bir kriz anlanı, sonra itlə, pişiklə yaşayan bir qadın tualetin gedən yeri qapısını bağlayır və siz gedirsiniz həmin adamın hasarı sökməsənin tualetə gedəndə baxın. Ümumiyyəsə, bu Bərdənin Mirzəxan kəndində bir 5 dənə axsaqqal yoxdur, ola desin ki, ayıbdır. Belə əməllərindən əl çək. Və mən inanıram ki, dövlət orqanları şəxsən, aidiyyəti şəxsən bu məsələni nəzarətə götürüb bu rüsvayçılığa son verəcəkdir.